Ustalar, illərdir müxtəlif ingilis dili mərkəzlərində dil öyrənməyə çalışırsınız. Laçın bu baş vermir. Hər dəfəsində yaxşı söz ehtiyatı yığırsınız, qrammatikanız əla, danışığa gələndə isə alıb məcəllmür. Üç sadə sizə səbəbi verəcəm. Əgər onu dərhal tətbiq eləsəniz, bundan sonra artıq ingilis də öyrənmək elə də qəliz və çətin görünməyəcək. İlk öncə gəlin baxaq, biz nəyi səhv edirik ki, ingiliscə sərbəst danışa bilmirik? İnsanın dil öyrənmə gedişatına baxsaq, elə başlayaq öz ana dilimizdən, nəyə görərik? Görərik ki, biz dil öyrənərkən ən birinci öz ana dilimizi heç bir zaman test və çalışma etməmişik. İkincisi, heç bir zaman sözləri tək-tək hansısa dildən öz ana dilimizə tərcümə eləməmişik və nəhayət üçüncüsi Heç bir zaman nə anamız, nə atamız həftənin müəyyən günləri bizə Azərbaycan dilinin qrammatikasını öyrətməyiblər. İndi gəlin baxaq dil mərkəzlərində illərlə nə edirik. Tamı tamına bunun ziddini. Yəni test çalışma istənməməlidir. Test çalışmaq istəyirik. Sözlər tərcümə ilə öyrədilməməlidir. Sözləri tərcümə ilə öyrənib əzbərləyirik. Və nəhayət, qrammatika analiz və təhlil edilməməlidir. Bütün günü analiz və təhlil edərək advans səviyyədə qrammatika əzbərməyə çalışırıq. Və nəticə mənə məlumdur. Yaxşı, sual. Bunları nə şəkildə edəcəksiniz? Əgər bir halda ki, sözləri əzbərməyə qoymursunuzsa, qrammatikanı test çalışma yolu ilə işləməyəcəksə, dəxtləri tərcümə etməyəcəksə, baş bütün bu qrammatika və söz ehtiyatını necə zənginləşdirəcəksiniz? yolu bəllid yoldaşlar. Yenə də müraciət edirik öz uşaqlığımıza. Bütün bu sadaladıqlarımızı siz yalnız və yalnız dinləməylə təbii şəkildə və rahat şəkildə etmisiniz. Sadəcə sizə lazım olan bu prosesdə səbirli olmağınızdır, davamlı qorumağınızdır və həmçinin də buna dərs kimi baxmamağınızdır. Mənim təklif etdim self-sayb paketləri məs insanın təbii və şuraltı şəkildə dil öyrənməstlə səslənir. Maraqlananlar birbaşa yazaraq bəhadətli məlumat əldə edə bilərlər. Hər birinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.